Peygamber aleyhisselama deyir, Ali, elə ki qəzəbləndin, Allahın qüdrətini düşün. Baxın, biz ki günah eləyirik ya. Mən bir dənə günah eləsəm, Allah o an məni məhv eləyə bilməz. O an məhv eləyər. O an canımı alır. Amma nə qədər səbirlidir. İnsafla danışaqam. Özümə deyirəm, bu qədər günah eləyirəm, amma o Allah nə qədər səddardır. Hələ neymətlərin verir, rəhmətin nazilir. Biraz da o haqda düşünüm də. Mən tez hirslənirəm axı, niyə biri filan kəs insafsızlıq elədi? Bəs mən niyə insafsızlıq eləm Allahın müqabilində? O bir dəfə elədi ömründə, mən hər gün eləyirəm Allahın müqabilində. Nə oldu? Nə tez çıxdım özümdən? Belə insaflıyam, hələ burada da insaflı olum da. Biraz özümü düşünəm. Özümü düşünüm ki, mən Allahın qarşısında nə qədər üsyanlar eləyirəm. Ondan sonra biraz düzələrəm. Allah özü buyurur, Quran-ı Kerimdə buyurur, əff eləyin ki, əff eləyim sizi. Bağışlayın ki, mən sizi bağışlayayım. Yoludur, əziz qardaşım, xanımlar, yoludur. Bağışlaya bir söz, bir nəfəri Allah sizi bağışlayacaq. Yəni insan Allahın yolunda keçsin ki, Allah da bağışlasın da. Məsum İmam-ı Səccad dua edir, əllərin açıb, gör nə gözəl dua edir, deyir, İlahi və Rəbbi, mənə tovfiq inayət elə, mənə tovfiq inayət elə ki, mənə tərk eləyənləri, məni tərk eləyənlərə, mən yaxşılıq eləyim. Onlar ki, məni atıb gedir, mən onlara qeyim yaxşılıq eləyim. Sonra əlini açır, deyir, Ya Rəbbəl Aləmin, mənə nəsib elə, məni qapısından qovanlara qapımı açın. Qapı açın, deyim, gəl. Deyim, buyur, xoş gəlməsə. Arxasıcan buyurur, İlahim, mənə nəsib elə qohumluq əlaqəsin ki, sən qohumlarla ünsiyyət qurun. Eləyirəm bunları. Yoxsa deyirəm, o niyə gəlmir, mən də gəlməyəcəm onlara. Niyə gedim onlara? Gəlir bəyəm bizə. İmam deyir, yox, belə olur. Arxasıcan buyurur, İlahim, nəsib elə mənə, mənim qeybətimi eləyənlərin arxasıcan yaxşı danışın. Budur hünər. Məni tərifləyənə nə var tərifləmək ki? Məqam budur ki, qeybətini eləyənin yaxşı danışasın arxasıcan. Budur üstün məqam. Arxasıcan buyurur, İlahi mənə nəsib elə, mənə yaxşılıq eləyənlərə yaxşılıq eləyim, mənə yaxşılıq eləyənlərə təşəkkür eləyim və mənə pislik eləyənlər ki, o yaxşılıq deləmişlər öncədən, onların pisliklərini unudum. Bunu mənə nəsib elə, ya Rəbbəl aləmin, deyirlər və yaşayırlar. Deyirlər və yaşayırlar və yekunlaşdırıram. Onu biləsiniz ki, insan ki qəzəbləndi, qəzəblənən anda ki, istəyir ki qəzəbin çıxsın, o qəzəbdə olan ləzzət çox azdır, yalancı ləzzətdir, aldadıcı ləzzətdir, həqiqi ləzzət deyil. Özünüz hiss eləmişsiniz yarın ki bunu. İnsan bir ömür peşman olur ki, niyə belə elədi? Bir ömür peşman olur. Amma insan əff eləsə, amma xahiş edirəm, buna qulaq olsun, Əfv də eləyəndə deyə, Ya Rəbbəl aləmin, cənnətə görə yox. Heç olsa bir dənə belə əməlimiz olsun da. Bir dənə əməlimiz olsun ki, alqı satqı eləməyək, deyə cənnətə görə yox. Düzdür, insan var, ömrü hamısı belədir. Deyirəm, bir dənə əməlimiz olsun həyatımızda belə ki, deyə, Ya Rəbbəl aləmin, cənnətə görə yox ha. Bunu eləmirəm ki, cənnətə aparasan, yox. Nəyə görə edirsən? Bunu eləmirəm ki, cəhənnəmdən xilas olun, buna görə də yox. Bəs niyə eləyirsən? Sənə görə. Bir dənə sənə görə. Qutardı getdi. Bir niyyətim var ki, bir dənə deyəsən, razıyam sənin bu əməlindən qutardı getdi. İnsan ki, orada əff eləyə Allaha görə, Allah deyir, bir dənə ləzzət verər buna, ruhuna. Bir mənəviyyat bəxş eləyər ki, insan özü duyar onu. Həyatınıza baxın, o yerdəki imtihanlardan çıxmışsınız, o anqıldığınız namazlara baxın. Eşqinə, məhəbbətinə. Adam ayrıla bilmir. Elə istəyir, gözündən görsən yaş dökülür. Allahla münacat edir, o elə belədir, yox. Çünki az da olsa Allahın məhəbbətini daddın. Allahın biraz məhəbbətini dadsaq, imam buyurur, Mən zəlləzi zaqə həlavətə məhəbbətik fəramə minkə bədələ. İmam deyir, ilahi, sənin məhəbbətini duyan səni kimdən deyişər? And ol Allaha ki, bir az duya bilsək, bir az deyə dad, o məhəbbət dadı, hər şeyə yox deyərik.
hər şeyə, Allahdan qıraq, hər nə var, hamısına yox deyərik. Deyərik, yalnız sənsiz. Neçə cümlələrdir ki, söhbət edirik bizdə. İstəyirəm bu söhbətlər danışılsın, bu cümlələr, amma cümlədə də qalmasın. Biz düşünəyin qiyamət haqqında, ölüm haqqında, qiyamət haqqını düşünəyin. İnanın ki, biz qiyamət haqqında xatırlasaq, qiyamət haqqında fikirləşsək, bizim əməllərimiz gözəlləşər. Bizim ünsiyyətimiz gözəlləşər. Biz insanlarla gözəl davranarıq. Bizim boynumuza düşən məsuliyyətləri icra edərik. Qiyamət budur. Qiyamət insanı hərəkətə gətirir ki, qalx ayağa, yatma. Yatmaq onsuz da qabaqda var. Çox yatıcı insan. Dur, bir əməlin sahibi ol. Və məsumlara baxırsan, elə yerlərdə qiyaməti xatırlayırlar ki, biz onlara adı qarşılamışıq, heç orada qiyaməti xatırlamamışıq biz. İndi cümlədə məsələn xütbə edirik, qiyamətdən danışıram, qiyamət yadımıza düşdü. Amma məsumun qabağına gətirirlər, yemək qoyurlar, isti yemək. İsti yeməyə baxanda deyir, nəstəciru billah minən nar. İstini görən kimi deyir, Allah, cəhənnəmin odundan sənə sıxırım. Cəhənnəmin odundan sənə sıxırım. Bu imamın sözüdür. Yəni, bu sözlərin mənası var. Mənası budur ki, harada olursan ol, qiyaməti unutma. Qiyamət yadında qalsın. Qiyamət unudulasın mövzu deyil, valla. Həmişə gələk xatırlayaq qiyaməti. Və dedik, bəzi insanlar olacaq ki, qiyamətin xofundan amanda qalacaq. Onlar nicat tapacaqlar. Onlar o vəhşətdən, o insanlar ki, əziyyət çəkəcək, oradan gülə-gülə gəlib keçəcək. Bir neçə qrup insanlar idi. Mən 5 qrup insan danışmışam bu haqda sizə. Bir qocalara ehtiram edən insanlardır. Bir də ki, o gözlərdir ki, o gözdən yaş tökülür. Allaha görə göz oyaq qalır. Haramdan yumulur, Hüseynə görə ağlayır. 5 mövzuya toxunmuşam. Və 6-cı, 7-ci və davamını inşallah bugün söhbət edəcəm. Bunları eləsək inşallah nicat taparaq qiyamətin o çətin anlarından. Heç olmasa bunları ki, mən danışıram, müxtəlif söhbətlərdir ki, hərəmiz bir şeyi götürək burdan onu eləyək. Mən danışıram sizə, 5-ini danışmışam, indi bundan sonra da danışacaq gələn cümlələrdə. Heç olmasa onların içindən bir dənə yadigar götürək, onu icra eləyək. Boş keçməsin, özümə aid edirəm söhbətin, bir əməlsiz gəlib getməsin. Bəzi surələr var ki, deyiblər onları oxuyub. O surələr əl-üzə tutacaq, qiyamət gün. O surələrdən biri əsrdir. 3 ayədir. Gedin əzbərləyin inşallah. 3 dənə ayədir, xırda surədir. Allah orada deyir, kimlər nicat tapacaq? İnnəl insanə ləfi xusur illəl-ləzina amənu və amilussalihat və təvasav bilhaqqi və təvasav bilsabr. Əvvəli and içir əsr, əvvəli əsr. Sonra deyir, insan ziyan içindədir, amma bir qrup insanlar nicat tapacaq. Kim? İman gətirir, salih əməllər edir, insanları haqqa dəvət edir və insanları səbrə dəvət edir. Bu insanlar istisna. Bunlar nicat tapacaqlar. Bu surəni deyirlər bizə, oxuyun. Namazlarınızın birində bu surəni qulhuvallahın yerinə ayırın, oxuyun. Bu tutacaq əlbizdən. Bir kiçik qardaşımız kimi tövsiyə edirəm. Bir surələrdən də biri Yusuf surəsidir. Yusuf surəsi. Cavanlar gəlir xüsusilə oxusun bu surəni. Allah cavana necə yaşamaq lazımdır, Yusufin simasında başa salıb bizə. Cavan necə olmalıdır? Cavan üçün Yusuf ibrət olmalıdır. Bir dənə açın, xahiş edirəm, əvvəldən axıra qədər oxuyun o surəni, görün Yusuf hansı imtihanlardan çıxdı, diqqətlə oxanma. Yəni, Allah danışır bizi ilə, Allah elə-belə demir ki, orada söhbəti açmayıb ki, Allahın buyurduqları sırf nəzəriyyələr deyil, əməldir. Yəni, oxu, əməl elə. Allah təsəvvür elə, bir söz demək istəyəndə əməl eləyəni də gətirir, göstərir. Allah deyəndə harama baxma, Yusufu da göstərir. Allahın misalları belədir. Yəni, ona görə belə edir ki, sabah sözüm olmasın deməyə ki, Ya Rəbbəl aləmi, elə şey dedin ki, eləyə bilmədim. Deyir, Yusuf elə də axı, biz Yusufu niyə danışdım orada sənəcə, elə belə danışdım. Yusuf bir insan idi da, düzə peyğəmbərdi. Amma mən səndən elə bir şey istəmirəm ki, sən onu eləyə bilməyəsən. Allah gətirir, qoyur. Elə eləyib ki, Allah bizi üçün sözümüz olmasın qiyamət günü.
kimi din, hansı mövzuda insan qiyamət günü söz demək istəyirsə Allahın sözü var. Biləsiniz. Hansı mövzuda istəyirsən. Səbirdən danışsan, orada səbir eləyə bilmədim, Əyyubu gətirər. Desən ki, pul, dövlət, mal, vəzifə mənə üst tutdu, deyər Süleyman gəlsin. Desən, əziyyətlərə qatlaşdım, ona görə filan peyğəmbər gəlsin. Bir dənə yer qoymayıb Allah Taala. Heç nə. Yəni, sağa da baxırsan, bir dənə peyğəmbər göstərir. Sola baxırsan, başqa peyğəmbər göstərir. Həyatın ətrafını bürüyüb peyğəmbərlər və imamlar və məsumlar. Yəni, bax, belə yaşa. Qutardı, getdi. Gəlir, cavanlar, cavan xanımlar və cavan qardaşlar, bu surəni diqqətlə oxuya. İbrətlər var.